çözen insanlar sonra çıksa ve soruşsa. Bundan çıkılır, etrafa ve soruşur. Uğur deyende neyi nezarda tutursunuz? Emin olun ki, %100'ü de şöhret, pul, güç. Bu üç bucakla hərəkət edəcəkdir. Şöhret, pul, güç. Uğur bu muydu? Bu zəhərlə biz hansı gəncləri yetişdiririk ve hara aparırız bu gənclərimizi ve Azərbaycanı? O zaman eğer belədirsə, onda buradan belə bir şey çıxır. Heç bir peygamber uğurlu deyildi. Hazreti Muhammed uğurlu değildi, Hazreti Musa uğurlu değildi. Neçə milyard Hristiyan var bu dünyada, neçə milyard Müslüman var ve onun arkasınıza gelir. O zaman onlar uğurlu sayılır mı? Azerbaycan'ın 50 kat büyüklüğünde, Azerbaycan'dan bugünkü ərazimizden 50 dəfə böyük olan bir dövlətin başındakı Hazreti Ömer, Qüdsü fəth eləməyə gedərkən, oranın açarlarını almağa gedərkən, öz geyindiyi paltarların içərisində, paltarında 20 dənə yamaq var idi. O zaman o uğurlu deyildi mi? Və ya da ki Tesla, məşhur Nikola Tesla, o öldüyü anda cibindən cəmsi 40 sent çıxmışdı və borc içində ölmüşdü. O zaman Tesla uğurlu deyildi mi? Yəni, uğur anlayışına biz bir daha baxmalıyıq. En tehlikeli yalanlar bilirsiniz mi hansıları gözel insanlar? En tehlikeli yalan içine gram gram serpilmiş doğrulardır. Eğer bir yalanın içerisinde az da olsa biz onlara serpiştirerek danışırsa en tehlikeli yalanlar nesif onlardır. Atletika yarışı. Yarış zorakı var orada. 10.000 metre kaçacaklar. 10.000 metre kaçacaklar. Bakırsınız onların tehlikelerine. Qara. Hansı səncidir? 100 metr qaçacaqlar. Baxın onlara. Qara. Niyə onların rəngi ancaq qara olmalı? Ağlar qaça bilmir mi? Ağlar niyə qaça bilmir? Çünki o yarışda iştirak edəmək üçün bir insanın genində BCTF3 geni olmalıdır. Və o ağlarda çox olduğunu düşünmürəm. Yəni, nəticə itibarilə bəzi genlər bizim daxilimizdə olmadığı müddətcə biz məhz fərqli istiqamətdə gedəcəyik. Bəzi bitkilər var ki, ancaq harada yetişir? Avstraliyada. Bəzi bitkilər var ki, Amerikadadır. Bəzilər var ki, Afrikadadır. Avstraliyada olan heyvanlar başqa yerlərdə olmur. Niyə görəsən? Demək ki, bu da çox-çox önəmlidir. İstəməklə uğur arasında bir köprü var. Bu köprü nədir? Ruhumuza yatan bir işlə məşğul olmaq. Ruhumuza yatan bir işlə məşğul olmaq. Yəni, hər kəs eləyir, sən də eləyərsən deməmək lazımdır. Hər kəs edənlər var, edənlərin səndən artıq nəyi var, sən də eləyərsən. Bunlar gözəl insanlar, biraz yalanlardır və içərisində doğruluq qarışdırılırdır.